Salam qızlar, mən Gülya Mehra. Bu gün sizlərlə gözəllik haqqında danışmaq istəyirəm. Mənim üçün gözəllik dediyin saçlar və qaşlardır ki, bu ikisinə daha çox önəm verirəm və əminəm ki, çoxları bu fikirlə mənimlə razıdır. Mən biraz ilk öncə qaşlar haqqında danışmaq istəyirəm. Qalın və gür qaşlar üzü və gözləri daha təsirli göstərir. Nazik qaşlar isə təbii görünmədiyi üçün dəbdə deyil. Bir çoxları qaşlarını qalınlaşdırmaq üçün döymə, permament kimi üsullara əl atırlar. Əlbəttə ki, qaşları qalınlaşdırmağın təbii yolları da mövcuddur. Bunun üçün də xanımlar, gözəllik salonuna gedib pul xərcləməyinizə ehtiyac yoxdur. Təbii maskalar sayəsində qaşlarınızın tükləri yenidən canlanacaq. Qaşları makiyaj hilələri ilə doldursaq da suni görünür. Həm də ki, bir neçə saatdan sonra bəzi yerləri silinir və daha pis görünməyə başlayır. Qaşlarınızın 1-2 ay ərzində qalınlaşmasını istəyirsinizsə, hər gecə yatmazdan əvvəl qaşlarınızda vazelin yağı çəkin. Vazelin qaşları qidalandırıb gücləndirəcək və daha çox tük çıxmasına səbəb olacaqdır. Onu da qeyd edim ki, üzümüzdəki makiyajı hər gün yuduğumuz kimi, qaşlara çəkilən qələmi də hər gün yatmazdan əvvəl silmək lazımdır. Çünki qaş qələmi qaşların tökülməsinə səbəb olur. Qaş üçün bildiklərim bu qədərdir. İndi isə ikinci əsas məlumat saçların tökülməsi və uzanmaması haqqındadır. Saç tökülməsinin qarşısını ən sadə üsullarla necə almaq olar? İndi mən sizə bu haqda danışacağam. Müasir dövrün gətirdiyi xəstəliklərdən biri də saç tökülməsidir. Saçın seyrəkləşməsi adətən qadınlarda doğuşdan sonra daha çox rast gəlinir. Bəs qızlarda nə demək olar? Amma bu, yenidən bərpa olunan hallardır. İnsan saçlarına, qulluğa diqqətlə yanaşmalıdır. Yuyucu məhsullardan istifadəyə diqqət olunmalıdır. Hansı havada papaqdan istifadə etmək lazım olduğunu bilməlidir. Bilin qızlar, saçlar soyuğu heç sevmir. Şaxtalı havada mütləq başı bağlamaq, papaq qoymaq gərəkdir. Düzgün daraq seçimi də bura aid etmək olar. İri dişli taxta daraqlar daha xüsusiyyətlidir, keyfiyyətlidir. Saçlara qulluqda şampun baş dərisinin yağlı və ya quruluğuna görə balzam isə saçın uclarının xüsusiyyətinə uyğun seçilməlidir. Şampun baş dərisinə, balzam isə ancaq saçların ucuna vurulmalıdır. Saçlara qulluq onları vaxtı-vaxtında yumaq, fendən yalnız nadir hallarda istifadə etmək lazımdır. Çünki fen dərinin nəmliyini əlindən alır. Bir çox xanımlar kökəlməsinlər deyə çörəkdən imtina edirlər. Bu da saçların seyrəkləşməsinə gətirib çıxarır. Saçlara qulluqda 4 məsləhəti unutmamaq lazımdır. Birincisi, saçlarınızın saçqırandan azad olunmasıdır. İkincisi, saçlarınızı çox isti və çox soyuq su ilə yumayın. İsti su saç köklərini hərəkətə gətirməz. Buna görə də saçlarınızı ilıq su ilə yumağa çalışın. Çünki ilıq su saç dərinizdəki hüceyrələrin hərəkətə keçməsini təmin edir. Üçüncüsü, saç diblərinə edilən masaj. Saçlara edilən masaj saçların uzanmasında böyük rol oynayır. Dördüncüsü, bol miqdarda su içmək. Su saçların uzanmasına və qidalanmasına kömək edir. Belə qızlar, mənim saçlar və qaşlar haqqında bildiklərim və etdiklərim bu qədər idi. Siz də bildiklərinizi aşağıda mənə yazmağı unutmayın. Əgər az da olsa verdiyim məlumatlarla sizlərə köməyim dəydisə, nə xoş mənə. Onu da deyim ki, mən bu mərhələləri keçmişəm. Saçla bağlı çox problemlər yaşamışam. Çox zaman çalışmışam ki, ruhdan düşməyim. Bu kimi problemlərin Allahın köməkliyi ilə təbii yollarla qarşısına alım və uğurlu nəticəsinə də çatmışam. Gələn videomda saçlarımın tökülməsinin qarşısını necə aldım, qaşlarıma necə qulluq edirəm, bu haqda da bir video çəkib paylaşacağam. Əlbəttə ki, mən bunları ev şəraitində hazırlanan maskalarla edirəm. Qızlar, əgər videomu qaçırmaq istəmirsinizsə, kanalıma abunə olun. Sağ olun, salamat qalın.